dire a mio Giuseppe adesso. Allora? Ma poi andarci a rotola. E lui ha un salto calcio. Ci mettiamo tutto l'alto calcio. Salto calcio? Per dire a mio Giuseppe, poi andarci a rotola. Sada, insan yaşayar, taxtanın içində insan yaşayar. Burada yatırlar. Hə, bənə yatır, uşaqlarım yatır. Yorğan döşəyimizə bax, yığmışıq bura. Bəs bu vəziyyətdə necə yaşayırsan? Heç nə, ölür yeyi yaşamırıq qardaş. Biz burada zulüm çəkirik, tövbə zulüm çəkirik. Allaha and olsun zulüm çəkirik. İndi keç o biri tərəfdə mənim atamla bacım qalır da. Burada açıq-aşkar revmatizma. Oğlum, Onald, oğlumu bayankamat çağırır ki, əskəri vaxtıdır. Deyirəm, mən hansı uşağı verim sənə, hə? Asma xəstəliyi olan uşağı, asma bronxiti gecəni səhərə burada yata bilmir. Daha qaz da çəkə bilmirik ki, bura tok alışa bilər. Qorxumuzdan biz yaşayaq. Mən hansı uşağı səhər o vətənə verim ki, getsin əskərliyin çəksin? O uşaq, mən zulümlə o uşağa baxıram. Mənə 40 manat pul verir, nə ev verir, nə bir yardım verir, nə... Fevral ayında evlər yanıbdı, partlayış olubdu, biz gecə, cəmat evində Novruz bayramı keçirəndə biz çöllərdə qalmışıq. Kərbəzər öncə hakimiyyəti 198 manat. Heç bir qurum baxmır, qardaş. 198 manat hər ayda pul göndərirdi ki, mən bunu eləyə bilərəm. 198 manatla mən 3 uşağa nətər baxım. 5 nəfər ailədə olanına 198 manat pul göndərirdi. Elə onunla adama baxmaq olar. Mən bacardığım budur, bu köməli eləyə bilərəm sənə. 198 manat yardım eləyib. Hə, ev yanana 198 manat yardım eləyib. Ev yanana heç bizə elə biz istəmirik. Biz ya bizim torpağımıza qaydarsın, ya bizi yerləşdirsin. Nümayəndəsinə sual verirəm ki... Mən qızım universitetə gedir, gəlir. Mən Məhəmməddən, nədir, Kürdaxanıdan məni niyə sən Kürdaxanıya qıraqları gətirib yerləşdirirsən? Məni yerləşdirmirsən bura. Qız uşağıdır, o gedib məktəbə gələn kimi mənim ürəyim yarı canına qalır. Mən də anayam, mən də məsuliyyət daşıyıram ki, uşağın başına bir iş gələ bilər. Niyə mənə ev vermir? Nəyə görə ev vermir? Niyə elə? Niyə bu qaşqınlara baxan yoxdur? O dəfə yolu kəsmişik, polis döyür bizi, atır maşının içinə gəlir. Elə şey olar. Niyə bütün ölkələrdə prezident çıxır sakinləri ilə, milləti ilə, qaşqını ilə, kasıbı ilə, şəhidi ilə danışır, bizim prezident bizə baxmır. Nəyə görə baxmır? Xahiş edirəm. Bax, bunu verin efirdə. Prezidentin xəbəri yoxdur. Verin, qoyun prezident görsün ki, bizi kimi qarşı... Taxtanın içində kim yaşaya bilər? Ha? Rövşənin oğlu gəlif yaşayar burada görün. Qoy gəlsə qəbul eləmir, oraya gedən ki, bizə bir söz deyək, siz özünüz yandırmışsınız. Xeyr, biz özümüz yandırmamışıq. Ay Rövşən müəllim, gəl sən də bu taxtanın içində yaşa görün. Gəl yaşa görün. Bu otaqda bilirsən neçə nəfər yatırıq? 5 nəfər yatırıq. Burada. Bu otaqda 5 nəfər yatırıq. Orada yata bilmirik, biz gəlir burada yatırıq. Nədir, nədir ki, orada indi keçib baxarsan suyun, kanaza... Bilirsən bura nədir, qardaş? Bura neftdir. Yağış yağsın, su, bax belə, səhər tezdənə sən burada 6-da dur, mən özüm fəhləyəm da, xadimə işləyirəm. Saat 6-da duram işə gedəndə neftin iyisindən nəfəs almaq olmur. Gecəni səhərə bax, görürsən bu fortuşkalar belə açıq qalır, biz yata bilmirik, iydən. Bura neft quyularıdır. Bu evlərini biz o vaxtı qaşqın gəlib beton töküb buraları düzəlmişik, neft quyulardır. Ancaq neft çıxır burada. Burada insan yaşayar burada. Xahiş eləyirəm, bunu göstərin. Qoyun, prezident də görsün ki, qaşqınları nə vəziyyətdə yaşayın. Allah dadan... Hə, dadan çəkdim. Da xəstə uşaqdır, yerdə yatır. Hə. Bu soyuqda indi gör, bu soyuğun üzərində necə işləyir? Hə. Özü təqin eləyəm. Qadın alım, nəyimi təqin eləyəcəm? Özüm zəngilanlıyam. Qaçqın gəlmişik, Arazdan qaçıb gəlmişik. Gəlib burada zad eləmişik. 26 ildir, neçəsi belə Bakıda yaşamışıq, 26 ili. 26 ildir buraya gəlmişsiniz, da burada yaşayırsınız. Başıda 15 ildir də bura gəlmişik. Aha, 15 ildir, 16 ildir buradayam. Heç bir gün görməmişim. Bir oğlum da Quranan dosun, bu de bilirlər qonşularım. Vədəm oldu, öldü 34 yaşında. Nəmişliydən. 34 yaşında rəhmətə gəlmişik. Bax, burada nətər, mən də ələm sənsən, İraq səndən, burada ki, it də yaşamaz. Bax, gördün da, o orada, bu burada, evlər burada bu vəziyyətdə. Nətər deyim, qadar almışsa, mən nə deyim? Gədə o şəkildi götürə bana, gödən al, ver bana, hə? Bax, bu yaşayışınızın... Şəhid ailəsiyəm, qadan alım, neçə dənə şəhid vermişəm. Bir şey soruşum, Aynə, bax, vəziyyətinizin belə olmağından bağlı, hansısa müvafiq dövlət orqanlarına, ya yaşadığınız rayonun
Eləmişik, eləmişik. Bax, bu da ha, bax. Bax, nələ qurban. Bax, belə adamlar, şəhid ailələrim, bax, öz zamanı bu selin suyun içində adam yaşayan sana qurban olur. Allah yaşasə baladağı göstərməsin. Bay, müraciət elə də sənə deyirlər. Valla, mən getməmişdim, yoldaşım dedim. Deyim ki, olacaq, iki aydır bununla qımış gedirin yelə. Müraciət elə dedilər ki, bay, Kürdəxanı qəsəbəsində tikilən evlər... Edə yerəcəyik, yerləşirəcəyik. Sonra getdi, dedilər ki, evlər dolub. Orada olmuşuq, dedi ki, indi də iki ay dövdün, qov asılsın, qovya yedirlər. Hərdə bir söz deyirlər, bizim başımızı alladılar, qadan alım. Uşaq başı alladan kimi. Bəs icra hakimiyyəti biz, yəni bacı, bizim icra hakimiyyəti. Dedil... İcra hakimiyyəti yanan evlərə. Yox, Cəbrayın indi bu Cəbrayın. Zəngilan, Zəngilan. Qadırlam dedi ki, Rövşənədən ha, Rövşən verməlidir. Evet. O verməlidir ki, evi Rövşən verir dedi. Bizlik deyil dedi, ta mən onun qabağına nə deyim qadan al. Neçə dəfə gedib, yoldaşım da gedib zəngə, özü yoldaşım veterandı. Zadın nə, nəz? 21 yaşında qardaşın şəhid olur. Onu yox, Salt ay nədir? Veteran nədir? Bir də zadın ilhamın nədir? Yaxın üzüdür. Hə. Da yazıq qırçasını da qoyub, ısıra bir daşımaqdan. Da ondan artıq veteran adıma hörmət qoymayan, şəhid aylalarına hörmət qoymayan, qocalara hörmət qoymayan, oğlu olanlara hörmət qoymayan, kime hörmət qoyacaq? Sənə qurban olum. Bax, de görüm da, mən deyəmirəm, sən deyəcəyəm. Özü təqdim edeyim. Atayevə Həbibə Qəhrəman qızı. Hansı rayonun məzbur? Kəlbəcər rayonu. Kəlbəcər rayonu, hansı kəndinin? Kilisə kəndinin. Kilisə kəndinin. Neçə ildir burada yaşayırsınız? Üçə 20 il olar, 20. Hə, 20 ildir burada yaşayırsınız. Bəli, bəli. 20 ildir də bu vəziyyətdə yaşayırsınız. Bu vəziyyətdə belə yaşamışam. Yəni, üzr istəyirəm, hamamım yox, tualetim yox. Bax, şəraitim da yox, belə vəziyyətdə yaşayıram. Bir şey soracağım, bax, yaşanmış problemlərlə bağlı Dövlət Qaçqın Komu və yaxud da Kəlbəcər İcra Hakimiyyətinə bununla bağlı müraciət eləmişsin? Heç bir köməklik görməmişik. Bıraq yəni, elə getmişik Qaçqın Koma, yəni baxmırlar, köçürmürlər. Ümumiyyətlə müraciət eləmişsiniz, yəni bu vəziyyətdə? Hə, eləmişik ki, bu vəziyyətdə biz yəni yaşayırıq, gəlin baxın, çəkin. Yəni, baxan yoxdur. Baxmayın. Bəs bir şey soruşum, sizin rayon icra hakimiyyəti, rayondan seçilən deputatla hansı əlaqələriniz varmı? Yəni ona şikayətinizi bildirə bilirsinizmi? Yox, mən onunla əlaqam yoxdur, yəni. Yəni məktub yaza bilirsinizmi? Yazını yox, mən yazmamışam, yəni indi qonşular zat yazıb. Bəs səs vermişsiniz mi? Bilmirəm, yazıblar ki, yəni. Səs vermişsiniz mi deputata? Hə, vermişik, səs vermişik. Belə vəziyyətdə insan yaşayar, belə nəmişlikdə, bu gəlin səhər, xəstəlikdən nəfəs almaq olmur, gecə səhərə hamilə qadındır, deyil səhərə kimi nəfəs ala bilmirəm. Burada uşaq saxlamaq olar. Burada uşaq saxlamaq olar, yaxşı, böyün səhər bu uşaq gətirir dünya, belə vəziyyətdə. Gedirik Qaçqın Koma gedən kimi deyir ki, özümüz yandırmışsınız. Biz zulümlən, zillətlə belə ev eşi düzəldək, özümüz niyə yandırırıq, özümüzə zulüm veririk? Kəlbəcər rayonuna. Rayon icra hakimiyyətinə və yaxud da məcburi köçkün kampı. Eləmiş, elə böyün də gəlmişik. Cavid, nə idi o numay? Rövşən müəllimi. Burada müəllimə var. Rövşən müəllimin qəbuluna düşübdür. Deyir, siz prezident aparatının qabağına gəlsəniz, mən sizə ev verməyəcəm. Nəyə görə? Niyə Məhəmməddəki evləri Gəncədən gələnə, Sumqayıtdan gələnə, Şamaxıdan gələnə verirlər? Bizə vermirlər o Kürdaxanıdakı evləri. Nəyə görə? Çünki evlər satılır, ona görə də vermirlər. Biz gözəl bilirik ki, o evlər satılır. Amma yalandan deyirlər, gedirik orada, bax orada getmişik, kanal 24-ü də çağırmışıq, orada çəkiliş olubdur, gedin baxın. Heç bir qurum maraqlanmır, heç bir qurum maraqlanmır, nətər yaşasın bax orada. Canını qoyub torpaqlarında, evini qoyub, evimizi vermir bizim xatiyyə bu torpağımızı alsın, versin, biz gözləyək, öz torpağımızda cad eləyək də, yaşayaq da. Belə, bax, bu belə şəraitdə nətər saxlasın? Bu, böyün səhər dünya uşağı gəldi, gələn ay uşaq olmalıdır. Belə şəraitdə uşaq saxlamaq olar. Niyə bir aidiyyəti qurum gəlib bizlə maraqlanmır? Niyə Rövşən müəllim bizi qəbul eləmir? Gedən kimi iki dənə aqsaqqal onun mavinini qəbul eləyir. Niyə eləmir? Deyir, özünüz yandırmışsınız. Deyir, gəl yandırmışıq, tutuver də bizə. Demir, sən özün yandırmışsa. Bura yanandan iki aydır bura yananıb, heç kim maraqlanmır. Heç kim. Fevqəladə Hallar Naziri ilkin olaraq hansı bir şey? Yalandan deyir, özün yandırmışsan. Yalanlar da deyir. Hə, deyir, özünüz yandırmışsınız. Deyir, gətir də, istintaqın rəyini gətir, görək, özümüz yandırmışıq. Kimdir özü yandıran, ay qardır? Evin içində əşyalarla yanıb. Hər bir şey külə dönüb. O elə şey olar.
Pasport yox, sənət yox. Onu kim dayandıran? Onu niyə elə şeyindən bizi aldatmasınlar? Biz elə qaşqın olmuşuq deyim bizə bu zulmü verməlidilər. Əgər bizi Məhəmməddə yerləşdirməsələr, mən yenə deyirəm, gecə ilə gedib qapını qırıb o evlərə girəcəyik. Hünəri var bir adam gəlsin. Bax belə orada özüm atacam maşınların altına qoy məni öldürsün. Mən 3 uşaqla qalırıq belə. Hamımız bax belə. Hələ keç o biri tərəfə. Gəl buranı çək. Tanışı. Bəli, bəli. Nəbiyev Namir, Kəlbəcər rayonundan məcburi köçkü. Burada 2000-ci ildən yaşayırıq biz burada. Ay, sonra 2000-ci ildən burdan yaşayırıq. Deməli qardaş, ya fevralın 19-u gecə saat 11-ə işləmiş evlər, qonşu evdə yanğın baş verir. Yanğın baş verdikdə bütün evlər 5 ailənin evi tamamilə külə dönüb. Əşyası ilə birlikdə. Fövqəladə hallar da gəldi, icra nümayəndəsi də gəldi, Qasım Komran da gəldilər. Səhərisi evi yananlara ev təklif elədilər. 2 ailə yerləşdirildi Ümid qəsəbəsində. Biz 3 ailədə iş yerimizi, mən sürücü işləyirəm, saat 5-də gəlirəm. Ümid qəsəbəsində mən nəyinə gəyim saat 5-də səhərə yaxın? İş yerimi itirməmək döndüm, mən getmədim ora. İndi deyirlər ki, evlər qəsdən yandırılıb, kompensasiya verməkdən ötürüb. Bütün sənədlər verməməkdən ötürüb. Bütün əşyamız yanıb, sənədlərimiz hamısı, bir dənə sənədimiz yoxdur bizim. Bütün çörək pulu kartı, pensiya kartı biz heç nə ala bilmirik, hamısı yanıbdır. Bax, məcburi köçkünlər komitəsində olunuz bir gün. Sizə oradan nə dedilər? Bizə yesinə, bizə deyirlər ki, sizə ev düşmür. Burada Kürdəxanı qəsəbəsində 80% bizə söz verdilər ki, evi yanmışlara ev orada veriləcək, Eldar müəllim. İndi də getmişik, deyirlər evi yoxdur, açılış oldu, cənab prezidentimiz açılış oldu, vermirlər. Deyirlər evi yoxdur. Gözdə deyir. Niyə deyirlər ki, bu evləri harda verməyə planlaşdırılır? İndi heç harda, deyirlər belə, biz də deyirik ki, prezident aparatına get, deyirik ora Qaşqın Komun sədri kimdir? Rövşən Rızayev deyib ki, hətta ora getsəniz belə, sizə ev verilməyəcəkdir. Aparata getsəniz ki, sizə ev verilməyəcəkdir. Biz neyini, harada qalaq biz? Gedək xarici ölkənin səfirliyinə ki, bizə sığınacaq verin xarici ölkədə. Bizim əlimiz də burada, bax, birimiz də burada. Sizin rayon icra hikməti və yaxud da ərazidən seçilən deputat bununla bağlı informasiya vermişsiniz mi? Vermişik, bəli. Cavid Qurbanova məlumat çatdırılıbdır. Cavid Qurbanov da bildiyimizə görə ərizə yazıb göndərib Qasım Koma. İndi orada baxılmır yəqin ki, da orada baxılmır. Cavid Qurbanov yazıb göndəribdir. Bu baxılmır, ona görə bir də ki, qardaş, icra hakimiyyətindən 198 manat hər ailəyə kompensasiya verildi. Bu evimiz yanıbdır bizim, heç nə yox, uşaq. Hayır, onu verməsin, mənim evimiz burada yaşayıram, mən burada yaşayıram, qardaş. Ümid qəsəbəsindən mən nə işim var orada mənim? Necə gedim mən oraya? İş yerimi itirim, bir də göndəriblər, çox işsiz qalıb hamısı. İndi bu yaman binanı təzədən düzəldib versələr. Təzədən düzəltsin, versin. Düzəltsinlər, versinlər. Təzədən təmir eləsin, versin özünə. Mən heç istəmirəm evdə. Buranı düzəltsin, versin. Mən burada yaşayıram. İndiyənə kimi heç getməmişəm də heç hara kimi ev verir. Təzədən